Azərbaycan ordusunun hərbiisi odlu silahdan açılmış atəş nəticəsində həlak olub. Bu barədə hərbi prokurorluqdan məlumat verilib. Bildirilib ki, Müdafiə Nazirliyinin ən saylı hərbi hissəsinin hərbi qulluqçusu əsgər Həsənov Murad Fuad oğlu odlu silahdan açılmış atəş nəticəsində ölüb. Qubadlı Hərbi Prokurorluğunun və Hərbi Prokurorluğunun kriminalistika və informasiya texnologiyalar idarəsinin əməkdaşları tərəfindən hadisə yerinə və məyitə baxış keçirilib. İş üçün əhəmiyyət kəsb edən predmetlər maddi sübut kimi götürülüb və Digər hərəkətlər icra edilib. Fakt üzrə Qobadlı Hərbi Prokurorluğunda cinayət məzəlləsinin müvafiq maddəsi ilə cinayət işi başlanılaraq şahidlər dindirilib, müxtəlif ekspertizalar təyin edilərək icraya yönəldilib və təxirəsalınmaz zəruri istində hərəkətlər həyata keçirilib. Hazırda istinad davam etdirilir və qanunvericiliyin tələblərinə uyğun olaraq bütün tədbirlərin görülməsi, o cümlədən hər bir əmələ və fakta hüquqi qiymət verilməsi təmin olunacaqdır deyə məlumatda qeyd olunub.